2 iyul 2017-ci il Milli Mətbuat Gününün 142-ci il dönümü münasibəti ilə Ümid Televiziyası ilə Zəka və Ülviyyət Beynəlxalq Jurnalı birgə bayram tədbiri keçirdi. Elxan Qaraxanoğlu adlı müğənni özünün Instagram səhifəsində özünə yaraşan tərzdə tədbir barədə geniş bir yazı dərc edib. Elxan Qaraxanoğluya tövsiyə edirik ki, bu kadrlara diqqətlə baxsın. Onun bəhs etdiyi tədbirdə kimlərin iştirak etdiyini əgər görə bilirsə, öz gözləri ilə görsün. Başımız xeyir olsun xanımlar və cənablar. Bugün münasibəti ilə bütün qələm ustalarını, deyərdim, yazarlarımızı, təbii ki, mətbuat gününüz mübarək olsun deyirəm sizə. Haqqınızı halal edin bizlərə, çünki biz sizlərin sayəsində tanınırıq, cəmiyyətə təqdim olunuruq, xalqımıza təqdim olunuruq. Əlbəttə, İlxan Qaraxanoğlu, siz media mətbuat işçilərinə borclusunuz. İnanırıq ki, yol verdiyiniz bu çirkin hərəkətə görə sizə heç bir mətbuat işçi haqqını halal etməyəcək, nə də bağışlamayacaq. Bağışlanmağın yolu isə üzr istəməkdədir.